Azerbaycan Respublikasına, Azerbaycan halkına layaqatla xidmət edəcəm. Xalqa layaqatlə xidmət edəcəyimə and içirəm. Əgər hansı bir namərd gülləsi, hansı bir terrorçu gülləsi məni həyatdan götürərsə, mənim özüm də, mənim evlatlarım da müstəqil Azərbaycanın yaşaması yolunda qurban olmağa hazırım. Yolumuz müstəqillik yolu. Bu yoldan heç bir kənar qüvvə bizi döndərə bilməz. Dəfələrlə demişəm, həyatımın son dəqiqəsinə qədər mən bu xidməti edəcəyəm. Və heç bir şey məni qorxutmur, heç bir şey də məni çəkindirmir. Və mən bütün bu təxribatların, terrorların qabağında durmuşam və duracaqam. Azərbaycanın müstəqilliyini qorumuşam, qoruyacaqam. Heç vaxt müstəqilliyimiz bu qədər möhkəm olmamışdır. Biz hamımız bundan sonra da çalışmalıyıq və çalışacaq ki, ölkəmizi inkişaf etdirək, müstəqilliyimizi əbədi dönməz edək. Azərbaycanın işğal olunmuş torpaqları azad olacaq. Kimsə imkan verməz ki, Azərbaycan Dağlıq Qarabağı fəthedir. Dağlıq Qarabağ bizimdir. Onlar nasıl dağıtmaq lazımdır, qovmaq lazımdır, uçurtmaq lazımdır. İndi biz göstərdik kim kimdir. İti qovan kimi qovuruq onları. Biz özümüz öz taleyimizin sahibiyik. Azərbaycan özü bu məsələni həll edir. Gəl təkbətək vuruşaq, baxaq kim kimdir. Azərbaycan müstəqil dövlət kimi öz taleyinin, öz ərazisinin sahibi olacaq. Biz haqlıyıq, biz zəfər çalacaq. Biz azadıq, biz müstəqilik, biz sərbəstlik. Biz heç kəsdən asılı deyilik. Qarabağ Azərbaycandır.